Siz əzizlərimizə salam ərz edirəm. Əgər sizdən soruşam ki, aya qadir mütləq pərverdicar elə indi, bu anda sizin həyatınızda yaşayır ya yox? Aya cürətiz olar bu suala bəli cavab verəsiz? Aya yeri göyü yaradan xaliq sizin həyatınıza gəlib, onda sakin olub? Bilirsiniz, bu iş mümkündür və müqəddəs kitabın insanlara olan təəccüblü pəyamı da elə budur. Keçmişdə baş verib, indi baş verir, gələcəkdə də baş verəcək. Bəlkə də indi bu sözümün qabağında bunu soruşasınız. Bu necə mümkün ola bilər? İnsan ürəyi necə əbədi pərverdicara məskən ola bilər? Bəli, İsa Məsih belə bir işi insan üçün mümkün etdi. Bilirsiniz necə? Çarmıx üstündə canını fəda etməklə. Görürsünüz, İsa'nın çarmıxa çəkilməsi insan tarixində nə mühüm bir rol oynayır? Doğrudan da adam gərək çox üzlü, çox hayasız olsun ki, İsa'nın çarmıha çəkilməsini əfsanə sayıb, onun həqiqətən baş verdiyini dansın. Necə ki, basma dinlər, insan qayırmış cürbəcür fəlsəfələr illərdir ki, belə bir mətləbi həmvətənlərimizin beyninə soxurlar. Məsihin bu dünyaya gəlməsinin əsl amacı bu idi ki, çarmıxa çəkilib insanların günahları üçün canını fidyə olaraq qurban etsin. Əgər Məsihiyyətdən İsa'nın çarmıxını götürəsən, artıq onda nə qalacaq? İnsanın qədəri İsa'nın çarmıxına bağlıdır. İsa'nın bu dünyaya gəlməsinin amacı bu idi ki, insanlar yolunda canını qurban etsin. Qoyun bu haqda sizə İncil'dən bir qismət oxuyum. Məsih bizim əvəzimizə lənət olunmaqla bizi şəriət və dinin lənətindən satın aldı. Çünki yazılmışdır, ağacdan asılan hər adam məlundur. Məsih belə etdi ki, İbrahimin olan bərəkət biz qeyri-yəhudilərə də şamil olsun və beləcə biz də iman vəsiləsi ilə müqəddəs ruhun vədəsinə sahib olaq. Oxuduğum hissəyə baxanda görürük ki, İsa çarmıx üstündə onun üçün ölür ki, İnsanın ürəyini tarının onda sakin olmasına hazır etsin. Bu necə mümkün ola bilər? Qoyun sizə bir məsəl deyim. O zaman ki deyirik filan müəllim canının şirəsini şagirdlərinin vücudlarına töküb, bu sözdən məqsədimiz nədir? Və ya məsələn filan böyük rəhbərin ruhu onun yaxın şagirdlərində yaşayır. Bu sözlərdən amacımız o adamın şagirdlərində qoyan əsərdir. O zaman ki, daim bir şəxslə müsahibət edirik, onu təhsin edirik, ona etimad edib onu sevirik, bizdə o qədər əsər qoyur ki, onun kim olduğunun bir parçası bizim vücudumuzun bir hissəsi olur. Dünyaya olan baxışı, şəxsiyyətində olan xüsusiyyətlər, başqa adamlarla necə rabitə qurması. Amma müqəddəs kitab, tarının insan həyatında sakin olması haqda elə danışır ki, belə mənaların hamısından üstün gedir. Ancaq tarıya oxşar xüsusiyyətlər insanda sakin olmur. Tarı özü insanda sakin olur. Amma eyni halda pərverdicar bizim insani şəxsiyyətimizi aradan aparmır.
Bu mətləbi o adamlar hamıdan yaxşı bilirlər ki, tarının həyatı onların canında yaşayır. Tarının insan vücudunda yaşaması təzə bir mətləb deyil. Bu mətləb əsrlər qabaq müqəddəs kitabın qədim əhdində xəbər verilmişdi. Müqəddəs kitabın elə o ilk səhifələrində görürük ki, Pərvərdigar istəyir ki, öz xalqının arasında sakin olsun. O insanı öz surətində, öz şəklində yaratdı və özünü onlara tanıtdırdı. Sonralar o zaman ki, özü üçün bir millət seçir, onlara vədə verir ki, onların tarısı orub aralarında sakin olacaq. İcma xeyməsi tarının xalqın arasında sakin olduğunun əlamətidir. Bu çadırın içəri yerindəki o yerə müqəddəs yer deyirdilər, tarının xalqına lap yaxın olacağı vədə verilmişdi. Bu mətləb İsrail millətinin Kənaan ölkəsində sakin olduğu zamanda doğru idi. Süleymanın bina etdiyi məbəd onun üçün idi ki, ora tarının evi olsun, onun millət arasında sakin olacağı yer olsun. Süleyman padşah tarının insan arasında sakin olmasından o qədər təəccüb edir ki, məbədi vəqf edən zaman bu mətləbi aydınca onun duasında görürük. Süleyman padşah belə dua edir. Tarı doğrudan yer üzündə sakin olur, göy və onun lap uca yeri səni özündə tuta bilmir, bəs necə mən tikdiyim ev buna qadir olacaq? Lakin bu qulunun dua və xahişini eşit, ya Rəbb, pərvərdigarım, gözün gecə gündüz bu evin üstünə açıq olsun, bu məkana ki deyibsən, mənim adım orada olacaqdır. Bəli, tarının adı, onun vədə verdiyi vəfası, onun nicat verən hüzuru gedirdi ki, o məbəddə sakin olsun. İsrail həyatının lap mərkəzi yerində. Amma bu şövkətli məbəd o qədər geniş sembolizmi ilə sözün axırı deyildi. Tarının insanlar arasında olan hüzurunun axır şəkli də deyildi. O zaman ki, bu məbəd İsrailə hücum gətirən qoşunların əli ilə aradan getdi, tarı peyğəmbərlərinin gözünü bundan daha da yaxşı bir şeyə dikdi. Hezqiyal peyğəmbər rövyada Süleyman tikdiyi məbəddən daha şövkətli bir məbəd görür ki, onun içindən su arxları coşub daşır və köyşənə axıb hər şeyi göyərdir, hər şeyi səmərəli edir. Tarı gedirdi ki, təzə bir iş görsün və təzə bir yolunan xalqının arasında sakin olsun. Rəbb buyurur, sizə təzə bir ürək verəcəyəm və sizdə təzə bir ruh sakin edəcəyəm. Bədəninizdən daş ürəyi götürüb sizə ət ürək verəcəyəm və öz ruhumu sizdə sakin edəcəyəm. Kübalələrində Ağuşun
ona möhkəm əli bas bağrına pıçılda qulağıma sevirəm səni sevirəm səni sevirəm dolma istəyirəm səninlə duyma istəyirəm səninlə dolma istəyirəm səninlə duyma istəyirəm Əlbəttə ki, Orşəlimdə olan məbəd sonralar yenə bina oldu, lakin bu artıq cavab deyildi. Tarının insanlar arasında sakin olacaq hüzurunu ki, peyğəmbərlər röyada görmüşdülər, hələ yerinə yetişməmişdi. Bu röya ancaq o zaman yerinə yetişdi ki, bir şəxs başqa bir məqdəsdən, başqa bir məbəddən başladı danışmağa. Bu şəxs bu məbədi öz bədəni çağırırdı. Və bu İsa Məsih. İsa bir zaman hətta
ətrafında olan yəhudilərə dedi, bu məbədi yıxın, 3 gündə mən onu təkrar bina edərəm. Sonralar bu sözü eşidən adamlar anladılar ki, İsa məbəd deməkdə öz bədənindən danışırdı. İsa'nın bütün iddiaları arasında bu söz lap təəccüblüsüdür. Məbədin İsrail millətinə olan bütün mənalar indi İsa Məsihdə yerinə yetişmişdi. Tarının bu dünyada olan huzurunun məkanı artıq daş və taxtadan bina olmuş şövkətli imarət deyildi, insanın vücudu idi. İsa'nın bir adı da Emanuel idi ki, mənası budur, tarı bizim aramızda. Tarının səltənəti İsa'nın vücudu ilə insan tarixinə girmişdi. İsa'nın vücudunda pərverdicar şəxsən insan arasına gəlmişdi ki, onlara nicat versin. Artıq daşdan dikilmiş məbəd imarətinə ehtiyac yox idi. İndi bütün pərəstiş İsa'ya mütəmərkiz olurdu. İsa ki, mücəssəm olan Rəbb idi. İndi Şəkina Cəlalının nuru parlaq parlayırdı. Məbəddən yox, İsa'nın üzündə. Tarının bütün doluluğu buna razı olmuşdu ki, bu şəxsin həyatında sakin olsun. Nə qədər şövkətli bir şey. O zaman ki, İsa Məsihin xidməti yeryüzündə axırına yetişdi, yəhudilər onun bədəninin məbədini yıxdılar. Və sonra necə ki, Rəbb İsa özü də demişdi, üçüncü gün bu məbədi təkrar qaldırdı. Və bu mümkün etdi ki, tarı başqa insanların həyatında da sakin oldu. İsa çarmıx üstündə canını fəda etdi və üçüncü gün ölülərdən dirilib təkrar göyə ata pərverdicarın yanına qalxdı və vədəsini verdiyin müqəddəs ruhu xalqına göndərdi ki, onların içində sakin olsun. Müqəddəs ruhun vəsiləsi ilə tarının insan vücudunda sakin olması, bu zamandan İsa'ya peyrəv olan bütün adamların müştərək təcrübələri oldu. Ona görə də İsa'nın həvarisi Pulos Qorint şəhərində yaşayan məsihilərə belə yazır, məgər bilmirsiniz ki, siz tarının məbədisiniz və tarının ruhu sizdə sakin olur. Pulos bu sözü İsa'ya peyrəv olan hər adamdan soruşa bilərdi. Məgər bilmirsiniz ki, sizin bədəniniz sizdə sakin olan müqəddəs ruhun məbədidir. O ruh ki, onu pərverdicardan alırsınız. Pulos'un bu sözü yazmaqdan məqsədi bu idi ki, İsa'ya inanan hər kəs bilsin ki, bədəni tarının sakin olduğu məqdəsdir, onun müqəddəs məbədi. Burada mühüm bir sual ilə rastlaşırıq. İnsanın günahkar vücudu tarı üçün necə müqəddəs bir məbəd ola bilər? Necə ki, müqəddəs kitab özü də deyir, nurla zülmət arasında nə müşarikət ola bilər? Necə o paç və müqəddəs pərverdicar günahkar insanın vücuduna gələ bilər? Bizim tariximizin elə o başlanışından günah və üsyan insanı pərverdicardan ayırıb. Bu, biz insanların itaətsizliyidir ki, elə o əvvəldə bizi tarının huzurundan ayırdı. Hətta pərverdicarın icma xeyməsində və sonra da məbəddə sakin olması
bahis olmurdu ki, insanlar onun huzurunda yaşaya bilsinler. Çünkü her halda Tanrı ile insan arasında bir duvar var idi. Lap müqəddəs yerin girişini de kalın bir perde örmüşdü. Baş kahindən başqa heç kəsin haqqı yox idi ki, bu yerdən keçib lap müqəddəs yerə ayaq bassın. Baş kahin özü də ancaq ildə bir dəfə bu yerə girib millətin günahları üçün qurban təqdim edə bilərdi. İcma xeyməsinin iki mənası var idi. Əvvəl bu ki, pərvərdigar öz millətinin arasında sakindir. İkincisi bu ki, İnsan hələ də qadir deyil, günahları üzündən ona yaxın gələ bilsin. Tarı yaxın olduğu halda onlardan çox da uzaq idi. Özünü onlara açıqladığı halda onlardan çox da gizli idi. İnsanla tarı arasında bir mane var. Və bu elə o mətləbdir ki, Məsihiyyət inancı onunla baş başa qoyur. Müqəddəs bir tarı necə günahkar insanlarla sakin ola bilər? Pərvərdigarın insanlara olan sevgisi onu insanların tərəfinə çəkir, lakin onların günahları daim pərvərdigarı onlardan uzaqlaşdırır. Rəhmət onların dalınca axtararkən ədalət onları məhkum edir. Bu səbəbdən ki, Pərvərdigar İsa Məsihin surətində insanlar arasına gəldi ki, günah məsələsini həll etsin, elə ki, insanla Pərvərdigar arasında olan duvar aradan geçsin. Mətta'nın yazdığı İncildə görürük ki, o zaman ki, İsa çarmıx üstündə ölür, lap müqəddəs yerin ağzını örtən pərdə necə başdan başa yırtılır. Başqa bir sözlə, mane artıq ortadan qaldırılmışdı. Tarının nəzərində bu zamandan onun hüzurunun qapısı hamı üçün açıq idi. Pulas Həvari Qalatiya vilayətində yaşayan məsihlərə yazdığı məktubla istəyir bunu görsətsin ki, nə üçün onlar kimi günahkar adamlar da Pərvərdigarın vədə verdiyi müqəddəs ruha sahib ola bilərlər. Pulos onlara belə yazır. Məsih bizim yolumuzda məlun olaraq bizi şəriətin lənətindən satın alıb qurtardı. Çünki yazılıb, ağacdan asılan hər kəs məlundur. Elə ki, İbrahimin bərəkəti Məsih İsa'da qeyri-yəhudilərə gəlsin və biz də vədəsi verilmiş müqəddəs ruhu iman vasitəsilə alaq. Bu sözü belə açıqlamaq olar ki, bizim günahlarımız bizi adil tarının qəzəb və lənəti altına salıb. Tarının ilahi şəriəti ki, hamı onu bir nəhvlə ayaq altına qoyub, bizim hamımızı məhkum edir. Amma günahsız İsa bizim olan cəzanı öz boynuna alır. O ki, bütün bərəkətlərə layiq idi, bizim əvəzimizdə lənət olundu və həqir bir ölümünlə ki, biz ona layiqdik, bizim yerimizdə o öldü, çarmıx üstündə. Və beləcə, o maneyi ki, insanı pərvərdigardan ayırırdı, İsa həmişəlik aradan apardı. O, bizim günahlarımız əvəzində öldü. İndi, o əffin vəsiləsi ilə ki, İsa onu insan üçün öz ölümü ilə fərahəm etdi, insanın həyatı tarının şövkəti üçün layiq bir məbəd ola bilər. İndi tarı öz müqəddəs ruhunun vəsiləsi ilə bizdə sakin ola bilər. Buna görə də müqəddəs ruh ancaq İsa'nın çarmıxa çəkilib ölülərdən dirilməsi vəsiləsi ilə biz də sakin ola bilər. Çarmıx ki, lənət əlaməti idi, Tanrının sevgisinə görə bizim üçün bərəkət olur.
baklanır.